Merhaba xanım, siz bizi eşidirsiniz? Eşidirəm, xoş gördük, sabahınız xeyir. Sabahınız xeyir. Necəsiniz ay Merhaba xanım? Yaxşı, siz necəsiniz? Sabah-sabah maşallah, hamınız gözəlsiniz. Təşəkkür edirik. Sizin fikrinizcə, qadınlar nə istəyir? Ümumiyyətlə, bu sualı çox mürəkkəbləşdirirlər, bununla bağlı çoxlu kitablar yazırlar, suallar verirlər və hamı elə düşünür ki, qadınlar o qədər mürəkkəbdir ki, onu başa düşməyi, anlamaq, onu dərk etmək qeyri-mümkündür. Amma mahiyyətcə qadınlar nə istəyir? Bir neçə çox sadə şeylər. Məsələn, qadınlar diqqət istəyir, qadınlar dinlənilməsini istəyir, qadınlar hörmət edilməsini istəyir. Bu üç əsas vasitələr olarsa, qadınları tanımaq və yaxud onların arzularını və istəklərini anlamaq çətin deyil. Və bu baxımdan bu sualı hər dəfə verdikdə qadınların çox mürəkkəb olduğunu, onun anladılmadığını və yaxud onların həyatını dərk edilmədiyini, ümumiyyətlə, başqa bir sinifə məxsus olduqlarını düşünmək biraz bizi də incidir sözün düzü. Və bu əlamətlər olarsa, bu xarakter xüsusiyyətləri formalaşarsa, qadınlar çox rahat və çox xoşbaxt olar. Bax, bu xoşbaxtlığı onlara vermək üçün, yenə deyirəm, hörmət, diqqət, və sadəcə dinləmək lazımdır. Bax, sizin sözünüzə qüvvət, Sima bir sözcüyüm ki, Sima, səncə qadınlar nə istəyir? Bax, görürsünüz, bir diqqət. Çox əsərlərini sevərək oxuduğumuz diqqət insanlar, mütəxəssislər belə araşdırıblar, heç bir qənaətə gələ bilməyiblər. Əslində, qadınlar bəylərdən, Mehriban xanım düz dedi, həqiqətən düzgün vurğuladı bir qadın olaraq ki, hörmət istəyir. Qadınlar kişilərdən sevgi istəyir təbii ki. Bəli. Və əlbəttə ki, diqqət. Axı, gülləri almaq istəyirlər. Təşəkkür edirik, Mehriban xanım. O zaman gəlin elə birlikdə Mehriban xanımın bizim təqdimatında izləyək görək ki, ümumiyyətlə, qadınlar nə istəyir? Bugün çox aktualdır məişət zorakılığı ilə bağlı danışmaq. Sözün düzü problemin mahiyyətini çoxları müxtəlif formada izah edir və məişət zorakılığı nədir? Daha çox qadın məsələsi müzakirə olunur, əksər vaxt ittiham edirlər ki, nə üçün kişilərdən danışmışsınız, nə üçün uşaqlardan danışmışsınız və yaxud daha çox kişiləri əsas gətirirlər və sual olunur, siz məişət zorakılığı deyəndə yalnız qadına danışırsınız və yaxud kişilərin hüquqlarını pozursunuz və yaxud qadınlar hamısı günahkardır, yalnız qadınlar günahkardır ailədə baş verən məsələlərdir. Bu cür fikirlər təbii, normaldır. Hətta mən sizə deyim ki, bu tək Azərbaycanda belə deyil, dünyanın hər yerində belə bir narahatçılıq var və iddialar var, fikirlər var. Amma reallıqda həqiqətən məişət zorakılığı daha çox qadınlar, uşaqlar və hətta ahıllara toxunan bir məsələdir və biz sizə zaman-zaman sığınacağımızda olan məişət zorakılığına zərər çəkmiş, hansı səbəblərdən nə istədiklərini izah edə bilməyən və bunun müqabilində fikirlərini ifadə edə bilməyib, bunun müqabilində döyülən, əzilən, yaşamaq imkanları məhdudlaşdırılan, xoşbəxt olmaq imkanlarının qarşısına alınan hallar baş verir. Təbii ki, hər bir ailə quran şəxs istəyir ki, xoşbəxt olsun. Ailə bir günlük münasibət deyil. Ailə uzun müddətli, iki və bir neçə nəfərin birgə yaşayışı deməkdir. Lakin bəzi hallarda bu ailə bir yerdə yaşaması mümkün olur və səbəb çox sadədir. Münasibətlərin uzlaşmaması, insanların bir-birini anlamaması, bir-birinə dəstək verməməsi və münasibətlər bəzi hallarda o həddə çatır ki, görür ki, evdə qadın öldürülür, uşaq öldürülür. Və bu cür məsələlər məişət zorakılığına aid olan məsələlərdir. Hətta valideynlərin qocaları evinə verilməsi problemi bugün gündəmimizdədir. Halbuki biz mental dəyərləri həmişə rəhbər tuturuq. Biz həmişə nədənsə adət-ənənədən danışırıq. Amma hansı adət-ənənəmizdə indiyə qədər valideyni qocaları evinə vermək dəbi var idi? Kim öz qadını küçəyə atırdı? Bu dəb bizdə var idi mi, ənənə idi mi? Və yaxud uşağını öldürmək ənənə idi mi? Bax, bu məsələlər və qadınların fikirləri. Biz bu görüşdə daha çox istəyəcəyik ki, adətən sığınacaqda, sığınma evində olan qadınlar ittiham edilir. Yaxşı qadın olsaydı, evindən çıxmazdı, dözərdi.
yaxşı qadın olsaydı ölərdi, orada qalardı, bu cür fikirlər səslənir. Və əslində bu nədir, bu sığınacaqla bağlı çəkilən süjetlər nə ilə bağlı olacaq? Siz reallığı görəcəksiniz. Nə üçün? Qadın nə istəyir? Öz ayağımı üstə durmaq istəyirəm, qızımı məktəbə qoymaq istəyirəm, qızımı bağçıya qoyub işləmək istəyirəm, oğlumu bağçıya qoyub işləmək istəyirəm. Elə bir 21 yaşından ailə qurmuşam da, öz qonşumuzdur, yoldaşım 64-cü il təvəllüddür, mən 79-cu il. 16 ildə ailə qurmuşam, 2 ili belə olub da, elə bir 14 ildir yaxşı olub, 2 ili belə olub da, 2 il uşaqları döyür, mənə döyür, əvvəllər yaxşı olub. 3 qızım var, 1 oğlum da, böyük qızımın 14 yaşı var, ən balaca oğlandı 9 yaşı var. Elə bil ki, onlar da döyür, amma gəldim daim qızı gilə, şəhərə daim qızı gilə gəldim. Daim qızı mənə dedi ki, get, orada elə bir yer var, mənə elə bir qadın tanıyıram, belə bir sığınacaq var da, gedib yerləşə bilərsən. Qadın çox şey istəmir və onlar sizə nə istədiklərini deyəcək. O zaman görəcəksiniz, çox sadə bir istəklərdir. Bu istəklər, hətta bu xırda istəklər onları xoşbaxt edə biləcək dərəcədədir. Lakin bəzən bu xırda istəklər belə qarşı tərəfdən dinlənilmir, eşidilmir, dəstəklənmir və hər dəfə aşağılanmaq, təhqir edilmək, eşidilməmək, hörmət edilməmək, sevilməmək kimi hallarla üzləşirlər.